Yox, mən isə bəli, olduğu kimi həmin çıxışımı burada danışacağam. Mən Avropa Şurasının Parlament Assambleyasının onun iclasının deputatların hamısının, demirəm ki yarısının, hamısının qarşısında çıxış elədim. Yenə təbii ki təyinatı üzrə şərrədim və orada bildirdim ki 3 müşketiyor filmindəki D'Artagnan əslən erməni olub. Orada bunu vurguladım. Cəmaat necə diqqətlə mənə qulaq asırdılar, sükut çökdü. Bir inni cinni iclasda səsin çıxartmadı və mən oradakı çıxışımda D'Artagnan'ın əslən erməni olduğunu və onun adının dalında yan sözü olduğunu əsas gətirərək bu faktın üzərində dayandım. Elə söhbətimin şirin yerində üzdən tanıdığım bir deputat qalxdı əyağa, dedi, yaxşı, o ki, dayırsan D'Artagnan erməni olub, sözünün adının arxasında yan sözü var. Onda belə çıxır ki, yalayan da ermənidir, yoxsa tulayan ermənidir və yaxud da ulayan mənə qarşı agresiv bir səslə müraciət elədi. Mən də tarixi əsas gətirərək dedim, bəli, dalında yan varsa, bu çox güman ki, ermənidir. Məsələn, paylayan və yaxud da zaylayan. Söhbətim biraz orada uzun çəkdi əslində.